Şəkili Mamet Zafravka dişliyi, yanına zaptı oldurma məntəqəsində fəhlədir. Nəsə bu Zafravkanın da müdürlükə ofisində oturur, o otaqda başlayıb buna fikir vermək, görür Mamet nə çəkişdi, görər, bir dənə, baxalı maşın 100 minlik gəldi, sağladı. O Mamet, sənsən, sən burada işləyirsən, maşımız öpür, qucaqlı, polini bax, bu gir, Lexus gəl, Lexus gəl, o gəl, BMW gəl. Müdürdür, daha hisslənir, deyir, adı bir dənə fəhlən, hörmətinə baxa, mən bunu öyrənəcəm, gəl, deyir, Mamet, bayaqdan da sağa fikir verirəm, sənə bilə hörmətim var, bu nədir, manşallah, deyir, nə danışsan, ay müdür, mən Roma babasla danıyım, deyir, Mamet, mən tərs adamam, geyək görüm sənə ki, haradan tanıyır Roma babası, deyir, inanmırsan, geyək da, iki dənə bilet uçurlar bunlar Romaya, Nəsə gəlirlər, o meydana görürlər, Roma pas çıxıb, italyanlar, millət yığılsa bu da əllən, zadla. Deyə, bu da dəyən, mən oradan gəlir, bana sana əl edəcəm. Deyə, oldu ki, deyə, yaxınlaşır Roma pasına, telefon edirlər, zadla, Mamet, xoş gəldin, tabaq gəlmirsən, bazan bir xəbər edəyəm, yuxur, çıxır, çıxır, çıxır. Çıxır yuxarı Roma pasına ilə də görüşür, yanında dəyənir Roma pasını, başlayıb belə əl eləmə, müdürə baxıb. Müdür zəhəblə görüb, Ürəyi geyir, yıxılır, düşür, tez yüvürürlər bunu, qax suyuyla zadla ayıldırlar. Yəni, nə oldu? Ahmet deyir, uduzmusan da da, nə ürəyin geyir, yıxılsan? Deyir, vallah, Mamet, o Zafravka səndir, mən uduzdum, amma mən ürəyim geyir, yıxılmağımın səbəbi var. Sən o Roma babasının yanına nə bilə, mağa baxıb əl eləyəndə, bu da 5-10 dənə İtalyanını bilsən, nə dedi? Qayıb dedilər ki, o Şəkili Mamet deyir, onu tanıdıq. O böyründəsi kimdir?